Qara Bakının Binəqədi rayonu Ağasadıq Gərəybəyli küçəsidir. 28 ildir burada məcburi köçkünlər yaşayır. 1992-ci ildə Qarabağ Ermənistan tərəfindən işğal olunduqdan sonra buraya pənah gətiriblər. İllər keçməsinə baxmayaraq onların içində vətən həsrəti, yurd yuvalarına qayıtmaq əzmi sönməyib. Qələbə sevincindən sonra indi də doğma el obalarına gedəcəkləri günü gözləyirlər. Ağdamdan olan sakinlər artıq gün sayılırlar. Dairin nəsə torpağımızda, onsa burada yerimiz yox, indi yataqxanada onsa da getməliyik. Çoxdan arzumuzdur bizim elə getməyə. Cənnət deyirlər, burada nə var, bura xəstəlikdir başlayır. 1993-cü ildə Cəbrayıldan məcburi köçkün olan müsahibimiz isə bildirdi ki, doğma yurdu işğaldan azad olunanda sevinci yerə göyə sığmadı. İndi də el obasına getmək üçün adiyyatı qurumlara özü müraciət edib. Siyahıya alma gedirdi, mən də getdim, sənədlərimi verdim və getməyə razılıq verdim. Noyabrın 10-da imzalanmış üçtərəfli sülh bəyanatının bəndlərində yer alan məsələlərdən biri də məcburi köçkün və qaçqınların Dağlıq Qarabağın ərazisinə, həmçinin ətraf rayonlara köçürülməsi ilə bağlıdır. Proses BMT-nin qaçqınları üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında həyata keçiriləcək. Hazırda məskunlaşma ilə bağlı işlər gedir. Öncə ərazilərin minalardan təmizlənməsi, yolların çəkilməsi, işıq və su xətlərinin bərpası gündəmdədir. İkinci mərhələdə isə təhlükəsizlik, polis, sərhəd məsələləri reallaşacaq. Bizim elə rayonumuz var ki, oranın 80 min əhalisi var. 100 min olan var, daha az olan var. Bu əhalinin ora köçürülməsi üçün xəstəxanaların və eyni zamanda ayrı-ayrı dövlət qurumlarının normal fəaliyyət göstərməsi üçün binaların inşası olmalıdır. Və artıq Cənab Prezidentin göstərişi ilə layihələndirmə işlərinə başlanılıb, bildiyiniz kimi baş planlar hazırlanacaq. Artıq demək olar ki, bütün rayonlarımızda bir neçə dövlət qurumunun komissiyaları işləyirlər. Məskunlaşma prosesi könüllü əsasında aparılacaq. 2020-ci ilin yekunlarına dair video formatda keçirdiyi müşavirədə Prezident İlham Əliyev köçürülmə prosesinin sorğuların aparılması əsasında həyata keçiriləcəyi ilə bağlı tapşırıq verib. Bu yaxınlarda Prezident Administrasiyasına göstəriş verdim ki, köçkünlər arasında sorğular keçirilməlidir, onların niyyəti öyrənilməlidir, özümüz özümüzü aldatmamalıyıq, real vəziyyəti bilməliyik. Və xayiş edirəm köçkünlərdən onlara sual veriləndə onlar da səmimi cavab versinlər. Öz dədə-baba torpaqlarına getmək fikirləri var, yoxsa yox. Bizə bildirsinlər, biz də bilək və buna görə öz bərpa işlərimizi həyata keçirməliyik. Mən tam əminəm ki, keçmiş köçkünlərin mütləq əksəriyyəti böyük həvəslə öz doğma torpaqlarına qayıdacaqlar. Cəbrayıl sakinlərini təmsil edən millət vəkili Ceyhun Məmmədov bildirdi ki, Qarabağda salınacaq infrastruktur əhalinin sayına görə hesablansa da, insanların əksəriyyəti birmənalı olaraq getməkdə iddialıdırlar. İndidən bununla bağlı müraciətlər var. İnsanlar arasında müzakirə olunur ki, göya məcburi köçkünlər qayıtmaq istəmirlər, qayıtmayacaqlar. Əslində belə bir məsələ yoxdur. Bugün mənim təmsil etdiyim rayon və digər rayonların da əhalisi səbirsizliklə o günü gözləyir ki, nə vaxt onlara icazə veriləcək ki, onlar öz doğma yurtlarına geçsinlər. Hətta özü ev tikmək istəyən, hətta orada müəyyən infrastruktur yaranana kimi orada özünün imkanları daxilində yaşamaq istəyən bizim insanlarımız və vətəndaşlarımız da var. Qarabağdan olmayan insanlar da var ki, müraciət edirlər ki, biz orada gedib iş qurmaq istəyirik, biz orada gedib yaşamaq istəyirik. Yəni, biz bu dəqiqə birbaşa bərpa işlərinə başlaya bilmərik. Nə üçün? Çünki ilk öncə bu qiymətləndirmə aparılmalıdır, artıq bu prosesə başlanılıbdır. Bəzi rayonlar tamamilə dağıdılıbdır. Cəbrayıl, Zəngilan, Qubadlı və Ağdam digər rayonlarımızı göstərə bilər. Bir sözlə, dövlət Qarabağı yenidən Gülüstana çevirəcəyi ilə bağlı qarşısına hədəf qoyub.